Kanal 13 internet televiziyasının WhatsApp ünvanına növbəti vətəndaş şikayəti daxil olub. Məsələ ilə bağlı qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Salam qardaşım. Özüm Şuşalıyam. Ulu babam da Şuşalıdır. Kərim Fidadi Cəlaloğlu. Şuşada işləyib. Bütün əziyyətlə, bütün varımızı dövlətimiz Şuşala qoyduq. Sonra axıra kimi döyüşdüm Şuşa basırında. 8 Mart Şuşa döyüşündə travma aldım gözümdən. Sol gözüm travma aldı. Ya daşım dediğim asma düşdüm həm də belə ayağımdan travma aldım. Travma aldım. Gəldim çıxdım həm də isə Bakıya. Biraz müalicə getdim, sonra işlədim zülüm mənbəyimlə, mülk qurdum özümə, bağlamış ev aldım, 2 mərtəbə nərman oldu. Sonra qurdum xəstənin əlaqədər, aslan tadı püskündüyəm, xırıltı zad, gördüm işləyə bilmirəm, dedim qoy obyekti satım, ev satım, obyekti alın, bağlarımın çörək pul gəlsin, sonra pul yığılıb ev dalaram. Belə bu fikirlə 15 il qabaq evi satdım, getdim köynə binədən, 55 kvadrat birinci riyaddan, əhqabı riyadından yer aldım. Bir il kimi normal çörəpli evə gəldi. Elə deyirdim, bir şirdə işləyib Allah köməndən ev alacağım. Elə hökumət qərar verdi, cızıq yolu çəkdilər, köçməmişlər 2 il qabaq. Mənim obyektim söküldü, qaldım pis günlərə. Qrup baboy gedibdilər Nəqliyyat Nazirinə, yol servisinə həmin dəqiqə pullarını nağdı alıblar. Mən sonra eşitdim, dəfələrlə getdim yol servisinə, Nəqliyyat Nazirinə mənə pul vermədilər. Hər nəyəsə, məni qoydular zülmə, mən baxıma baxmadılar, 2 il qabaq köçməsəydi, sıx yol çəkməsədilər. Mən köyünə təzə bilədən 55 kvadrat təzə birinci riyaddan geri alacaqdım. Aydın 1500-2000 manat alacaqdım, indi ev dalmışım, uşaqlarıma da ev almışdım, toylarımı deləmişdim, xoşbaq yaşırdım. Bunlar məni qoydular zülmə, mən baxımı, hökumət sıx yol çəkdi, 2 il qabaq köçməsədilər, mən baxım yerlər, məni qoydular açsız, evsiz, məni dirəncəkinə qoydular ailəmlə bir yerdə. Mənim 15 ilik kəndi sıfat boğazıma sürtdüklər, açsız qalmışam, yeməksiz, içməksiz, evsiz qalmışam. Ayın israfları olsun, mən harada yaşayıram, Azərbaycanda yaşayıram, Ermənistanda yaşayıram, mən də Azərbaycanlıyam, Qaşqanam, müharibə veteranlıyam, 27 ildir bütün Şuşa döyüşündə bütün kanallar məni göstərir. Və israfları olsun, bir Allah qarşısında Allah rəylərin payını versin, mənim haqqımı qaytarsınlar. Sıcaq yol çəkdilər, 2 il qabaq, köçməmişdən qabaq, mənim haqqımı qaytarmayıblar. Basmoyu bazarında yazlayana kimi diklas, ticaret mərkəzə həm dəqiqə pul ayırdılar. Bəs mənim də yazdığım, bəs hökumət sıx yol çəkdi, 2 il qabaq mənim də haqqımı qaytarsınlar. Və qrup babaya bu pul aldı, mən tək getdim, mənim pulumu vermədilər. Məni qoydular zülmə, məni qoydular diləyəsi günlə yeməz, içməksiz, məni xəstə gündə yaşadılar 15 ildir. Zülümlə, bəliyimlə 4 il qabaq gedib məhkəmələrlə gün əvvəldən 20 kvadrat təzə binədən yer aldım, 55-in əvəzinə. Hər nəsə zülümlə, bəliyimlə bir ildə qabaq obyektimi Kəbrə xanım satıb. Gedirəm yanına, mənə öz yerdən obyekt verir, mənim pulumu vermir. Deyirəm, ay Kəbrə xanım, obyektimi satmışsan, nə oldu, mənim pulumu ver. Deyir, pul yoxdur, məktub yazmışsan, prezidentimiz İlham müəllimə, Mehriban xanıma. Ona görə sağ pul düşmür, sağ pul verməyəcək. Get obyekti işlət, get obyektə baxıram, ora irpişi sıçan da gelmir. Am millətim, mən acdan ölməliyəm, mən dilənçiyəm, mən günə qorsam, mən kəndi sıfat boğazıma məni öldürürlər. Bəs özüm yaldırıb öldürmək istəyirəm, xahiş edirəm sizdən. Mənim haqqımı çatdırılsın, mənim haqqımı qaytarsınlar, sizdən kömək istəyirəm. Ay mənim, mənə baxanlar, mənə kömək istəyirəm, mənə kömək dayaq duranlar, müharibə veteranlar, qaşqınlar, 27 ildir bütün döyüşlərdə məni göstərilər Şuşa döyüşündə kanallar, mənim haqqıma baxırlar. Mən ermənidən betər gündə qorxurlar, erməni məni öldürə bilmədi, bunlar diri-diri məni burada öldürürlər. Məni Azərbaycanda yaşamaq haqqımı, haqq vermirlər mənə yaşayan. Və deyirlər, Azərbaycan yaxşı ölkədir, haqq ədalat, axı mən burada görmürəm, mənim haqqımı Nəqliyyat Naziri, yox servis yeyiblər. 2 qabaqsızlıq yol köçməmişdən qabaq, obyektim sökülür, hamıya pul verir də qrupa və mənə vermədilər. Mənim haqqımı qaytarsınlar, emalıq peşindən xahiş edilər. Nədən də 20 kvadrat zülmə əvvəldən obyekt almışam Kəbrə xanımdan, məhkəmindən, o da obyektimi satıb mənim pulumu vermir. Mən nə var, mən özüm yandırıb öldürəcəm. Ayrı vadət yoxdur. Sizdən kömək istəyirəm, ayrı çıxış yolu yoxdur. Müharibə veteranına, getdim Şuşalıya, qaşqınlar kömək durumda, Allah başında, ay nazirə, ay prezidentimiz, ay Mehriban xanımız, hamıya kömək durursa, mənim haqqıma baxmırsınız. Millərlə məktub göndərmişəm, mənim haqqıma baxmırsınız, mənim haqqıma da baxmırsınız, bəs mən də yaşamalıyam, mənim bağlarım da yaşamalıdır. Məni həyatda öldürürsünüz, yazıq görəm mən. Erməni öldürəmədir, burada diri-diri məni öldürün. Öldürün, Allah ürəyinizin payı versin, çox sağ olun.